Mantığı sual çıxır, ortaya çıxır ki, azad olma niyə 5 il yox, 3 il olub? Ona görə də İqtisadi Siyasət Komitəsinin bir üzvü kimi təşkil edirəm ki, bu qanun qəbul edilsin, amma qəbul ediləndən sonraların onun təkmilləşdirilməsi istiqamətində yaxın vaxtlarda hansısa deməli, adımlar atılanda deməli, medianın 3 il yox, 5 il müddətinə vericidən azad olunmasına məsələsində baxılsın, müsbət həll olunsun. Ona görə ki, doğrudan da medianın vəziyyətinin yaxşılaşdırılması həm burada qeyd olunduğu kimi bilavasitə onun üzərinə düşən o yükün daha asanlıqla həyata keçirilməsi, onun cəmiyyətdəki rolunun artırılması, müəyyən dərəcədə nəzarət mexanizmi rolunu da oynayır. O bir vasitə digər istiqamətlərdə də yaxşı fəaliyyət göstərir. Ona görə də 3 il hesab edirəm ki, azdır. Həmin 3 il müddətinin 5 il müddətə çatdırılmasını vacib hesab edirik. Amma bütövlükdə götürəndə bu dəyişikliyi islahatların mühüm şərti bir hissəsi kimi yüksək qiymətləndirir.